Nə dəyişdi 23-də? 24-də dəyişdirə bilmədi. 24-də inşallah baş versin. Valla, mən həyatda hər şey axarına bıraxmışam. Nə dəyişəcək, dəyişməyəcək, necə olacaq? Həyat məni burulğana da salsa, haya küyə də salsa, həyatdır, yaşamalıyam. Gelik sürən oğlansan sən, nə danışırsan, axarına bıraxmışsan? Sevil səni yaxşı tanıyır bunlardan. Çalışıram, öz üzərimdə çalışan insanım ümumiyyətcə. Əziyyət çəkən insanam, işlə bağlı, kariyerimdən bağlı, amma qaldı ki, yana bunun durub indi hal-hazırda fikrini eləmirəm, necə olacaq, filan olacaq. 24-də nə istəyirsiniz uşaqlar, 24-dən? Bax, evi olacaq inşallah. İlk öncə can sağlığı, çünki yaş ötdüyücə başa düşürsən ki, ən önəmlisi can sağlığıdır. Ondan sonra Allah can sağlığı verəndən sonra uca işləyib hər şey əldə etmək olur. İstəyirsən, halal olsun, sevir. Yaşlarından çox narahatlılar, bunlar, bilmirəm nə deyib. Azərbaycan danışın qızlar, tərcüm eləyim indi danışdıqlarımızı. Eləyə bilənlər kimi. Danışın rusunda tərcüm eləyim, ingilisində siz tərcüm eləyim.